Təxribat məqsədilə ölkəmizə daxil olmağa çalışan erməni gömrük əməkdaşlarımız tərəfindən ifşa edilərək saxlanılıb. Belə ki, Rusiya-Azərbaycan sərhədindəki keçid məntəqələrinin birində Estoniyaya məxsus seriya nömrəli yük maşını Rusiya vətəndaşlıq pasportu ilə ölkəmizə daxil olmağa çalışan şəxs gömrük rəsmiləri tərəfindən saxlanılıb və hüquq mühafizə orqanlarına təhvil verilib. Salam əziz millətimiz, gördüyünüz bax Estoniya nömrəli Scania avtomaşını sürücüsü ermənidir. Biz hal-hazırda Rus-Azərbaycan gömrüyündə ücret keçmişik Azərbaycana. Rus pasportu ilə Azərbaycana daxil olarkən sərhədçilərimiz tərəfindən yaxalandı. Bax, indi bu dəqiqə apardılar. Rus pasportu olmayına baxmayaraq bizim gömrük xidmətinin işçiləri çox fəal, gözəl işləyirlər. Və bu ermənini yaxaladılar, bu dəqiqə apardılar.